Salam, əziz və mehriban müəllimlər və tələbələr. Yenidən sizinlə görüşə gəldim. Bu dəfə Bayatı Şiraz məqamı haqqında fikirlərimi sizinlə bölüşdürmək istərdim. Bayatı Şiraz adında olan məqam eyni adlı muğamın əsasında yaradılmışdır. Bayatı Şiraz muğamı üzərində qurulan bütün musiqi nümunələri Bayatı Şiraz məqamına əsaslanır. Bayatı Şiraz məqamı Üzeyir Hacıbəylinin məqam nəzəriyyəsində Azərbaycan xalq musiqisinin əsasını təşkil edən 7 əsas məqamın 6-cısıdır. Bu məqam qeyd etdiyimiz kimi yalnız Bayatı Şiraz muğamının deyil, həmçinin bir neçə digər muğam şöbələrinin də əsasını təşkil edir. Məsələn, Seygah muğamlarında rast gəlinən Manəndi müxalif, Şüşlər və Hümayun muğamlarının şöbələrindən olan Feyli və hazırda izahını etdiyim Bayatı Şiraz muğamının Bayatı İsfahan adlı şöbəsi də məhz Bayatı Şiraz məqamına əsaslanır. Bayatı Şiraz məqamı bir ton, bir ton, yarım ton quruluşlu iki əsas tetrahordun üçüncü birləşmə üsulu ilə, yəni orta yarım ton vasitəsilə birləşməsindən əmələ gəlir. 9 pərdədən ibarət olan Bayatı Şiraz məqamının 4-cü pilləsi maya pərdəsi, yəni tonika pərdəsi adlanır. Gördüyünüz Bayatı Şiraz məqamının səs düzümündə hər bir tetrahord ayrıca qeyd olunub. Alt tetrahord və üst tetrahord və tetrahordların birləşməsi nəticəsində orta yarım tonla vasitəsilə birləşməsi nəticəsində aralarındakı məsafə kiçik tersiya intervalı təşkil edir. Məsələn, sol mayəli biz Bayatı Şiraz məqamını qurarkən qurulmuş səs düzümü belə səslənəcək. Və burada bu birinci tetrahord not misalında da görünür. Bu da ikinci tetrahord. Və sol ilə si bemol səsləri arasında lə səsi keçid təşkil edir. Yadınızda da isə tetrahordların birləşmə üsullarında biz izah etmişdik ki, tetrahordlar arasındakı keçid, diatonik keçid səsin olması çox vacib amildir. Çünki o keçid səs olmasa, soldan si bemolə artıq bir sıçrayış etmiş olur. Və yenidən mən o məqamı sizin nəzərinizi yenidən çatdırmaq istəyirəm. O, bura gələm. Bayatı Şiraz məqamının bu səs düzümündə ardıcıl olaraq kiçik sekstalar, kiçik sekstə intervalları görünür. Yəni, burada kiçik sekstə intervalları ardıcıllaşır. Buna görə də Bayatı Şiraz məqamı kiçik sekstə quruluşlu məqam hesab olunur. Əgər diqqət yetirsək, birinci pillədən re səsindən si bemol, mi səsindən do, fa diyez səsindən re və sol səsindən mi bemol kiçik sekstaları qurulur və ona görə də Bayatı Şiraz məqamı kiçik seksta quruluşlu məqam sayılır. Mən indi istərdim sizə Bayatı Şiraz məqamında pərdələrin funksiyaları haqqında danışım. Bayatı Şiraz məqamının pərdələrinə verilən vəzifələr rast məqamının pərdələrinə
tam uygun gelir. Çok maraqlı bir haldır. Bəs bunu nə ilə izah etmək olar? Çünki bunlar hamısı, hər ikisi daha doğrusu, həm rast, həm bayatçı rast ayrı-ayrı müstəqil məqamlar təşkil edirlər. Ancaq onların pərdələrin vəzifələri eyni cür səslənir. Hansı ki, biz ilk mühazirələrimizdə də bildirmişdik ki, Azərbaycan məqamlarının major, minor ladlarından fərqləndirən xüsusiyyətlərdən də biri o idi ki, əgər major minorda hamısında birinci pillə tonika, dördüncü pillə subdominanta, beş dominanta adlanırsa, Azərbaycan məqamlarında bu xüsusiyyət yoxdur. Hər məqamın ayrı-ayrı onların pərdələrinə düşən vəzifələr var. Ancaq burada görürük ki, Bayət-Şiraz məqamının pərdələrin funksiyası rast məqamı ilə eynilik təşkil edir. Bunu onunla izah etmək olar ki, əziz müəllimlər və tələbələr, rast və bayat-şiras muğamlarını təşkil edən səsləri müntəzəm temperasiyaya uyğunlaşdıraraq eyni adlı məqam yaradılanda, yəni rast muğamından rast məqamı, bayat-şiras muğamından bayat-şiras məqamı yaradılanda rast məqamı ilə majorladı, bayat-ı şiraz məqamı ilə isə minor arasında çox uyğunluq əmələ gəldi. Əbəs deyil ki, çox vaxt biraz anlayışı olmayan insanlar hər bir major ladında ifa olunan bir musiqini onlar rast ladı kimi qəbul edirlər və yaxud əgər harmonik minorda hər hansı bir musiqi varsa, onlar onu bayat şirazdan eyniləşdirilir. İndi bunun haqqında da biz sonra məlumat verəcəyik və bununla da rastla bayat şiraz məqamları arasında bir çox uyğun xüsusiyyətlər yaranmış oldu. Bildiyimiz kimi, major ilə minorun arasında çox xüsusiyyətlər var. Hətta onların major və minoru bir-birinə fərqləndirən əsas pərdə üçüncü pərdədir. Yəni, tonika ilə əgər kiçik tersə əmələ gətirəsə, bu minor ladı qanması olur. Yox, əgər böyük tersi olarsa, onda o major ladı əmələ gətirmiş olur. İndi gəlin sizləri bayat-şiraz məqamında hər bir pərdənin öhdəsinə düşən vəzifələrlə tanış edin. Bu məqamda pərdələrin daşıdığı vəzifələr aşağıdakı kimi olacaq. Siz bura baxın, mən də hər bir pərdəni izah edərkən onun təsdiqini eyni adlı muğam parçaları ilə sizə göstərim. Birinci pillə pərdə adlanır mayənin alt kvartası. Yəni, bu mayədir, bu da onun aşağısında kvarta münasibətində xalis kvarta münasibətində yerləşdiyi üçün o adlanır mayənin alt kvartası. Görürsünüz ki, kvarta münasibətindədirlər, lakin bu birbaşa mayə ilə bağlıdır. Kadansları kesən əmək sizə onu da qeyd edəcəm ki, birincidən pərdədən mayə sırayış da tam kadansları səcəyləndirən bir xüsusiyyətlərdədir. İkinci pillə adlanır mayənin alt mediantası. Medianta yenə də dediyim kimi, bildiyimiz kimi medianta kiçik tersiyə deməkdir. Mayədən kiçik tersiyə münasibətində yerləşir və mayəyə bağlı olduğu üçün, mayəyə xidmət elədiyi üçün onun deməli adı ilə bağlıdır. Bağlı olur və mayənin alt mediantası adlanır. Üçüncü pillə mayənin alt aparıcı tonu. Yenə də bütün əsas məqamlarda olduğu kimi mayəni əhatə edən səslərin hər biri istər yuxarıdan olsun, istər aşağıdan. Hər biri mayəyə aparıcılıq edir. Yəni mayəyə aparıcılıq edir.
nispeten aparıcı funksiyalarını daşıyır. Ona göre üçüncü pillədə maye ile qonşu yuxarıdan ona yakın, en yakın perde olduğu için o mayenin alt aparıcı tonu adlanır. Dördüncü pillə maye, tonika veyahut hem de artık bayatçıraz məqamında da esas ton ile maye perdesi üst üste düşür. Bak keçdiyimiz məqamlardan yalnız rast, ondan sonra çahargâ, bir de bayat-şiraz. Bu üç məqamda maya ve esas ton eyni perdeni təşkil edir. Yani beşinci pillə. Beşinci pillə adlanır mayenin üst aparıcı tonu. Çünkü bu üstten maya ile qonşu olan perdedir. Altıncı pillə adlanır mayenin üst mediantası. Çünkü alt mediantası olduğu için bu mayeden yukarıda küçük tersiya münasibetinde olduğu için ve yine de maye ile bağlı olduğu için o mayenin üst tersiyası adlanır. Yedinci pille mayenin kvartasıdır. Burada mayenin kvartası mayeden hem bayağı birinci pille alt kvartaydı, bu ise mayenin üst kvartasıdır. Yani üst kvarta olmasına bakmayarak onlar da birbiriyle necə deyirlər, yakın münasibətdədirlər. Ve birbaşa sıraş olmasa da orada pillevari hərəkət 4. pilleden 7. pilleye olur. Veyahut Səkizinci pillə mayenin kvintasıdır. Mayenin kvintası nəyə görədir? Bu kvinta baxmayaraq ki, müəyyən qədər aralı məsafədə yerləşir, lakin yenə də mayəyə bağlıdır, yenə də mayəyə xidmət edir. Çünki həm mayədən, həm pilləvari, həm də birbaşa sıraş. Bu mən istinad pərdələrim deyəndə başa salanda orada deyəcəm ki bu hansı şöbə üçün xarakterik olan bir sırayışdır. Və nəhayət 9-cu pillə bu mayənin kvintasının üst aparıcı tonudur. Yəni birbaşa mayə ilə kiçik seksdə münasibətində də ancaq mayə ilə birbaşa əlaqə olmadığı üçün o mayənin kvintası ilə əlaqəli kvintaya xidmət etdiyi üçün o mayənin kvintasının üst aparıcı tonu adlanır. Gördüyünüz kimi əgər rast məqamının da pərdələrin vəzifələrin siz yanaşı qoysaz görəsiniz ki birinci pillədən 9-cu pilləyə rastda olan pərdələrin vəzifələri bayat-şiraz adına uygun gelir. Fərq yalnız onda olacak ki burada 6. pillə mayenin üst mediantasıdır. Rast məqamında isə böyük tersiya təşkil etdiyi üçün 6. pillə ilə mayenin arası o mayenin tersiyası adlanacaq. Lakin burada yəni kiçik tersiya, böyük tersiya məsələsi yalnız bunlar arasında o fərqi yaradır. İndi isə mən sizə istərdim bayat-şiraz məqamında kadans xüsusiyyətləri haqqında danışın. Bayat-şiraz məqamının kadans xüsusiyyətləri də rast məqamına uyğun xüsusiyyətləri ilə eynidir. Əsasən 6-cı pillənin mayədən kiçik tersiya məsafədə olması ilə rast məqamından fərqlənir. Başqa heç bir burada fərq yoxdur. Burada da qurulan melodiyaların tam kadansları maya pərdəsi ətrafında melodik hərəkətlə və mayədə tamamlanmaqla əmələ gəlir. Tam kadanslarda melodik hərəkət maya pərdəsinə yaxınlaşmaq
diğer məqamlarda da olduğu kimi, əsasən qonşu pərdələr vasitəsilə olur. Rast məqamında olduğu kimi, Bayatşiraz məqamında da birinci pərdədən mayəyə kvarta sıraşları tam kadanslar üçün çox səciyyəvidir. Tam kadans nümunələri əlbəttə ki, məqamın səs sırasından sonra göstərməlidir. Mən təxminən indi sizə onları əyalı şəkildə göstərmək istəyirəm. Yəni tam kadansları göstərmək üçün birinci məqamın səs sırası birinci pillədən axırıncı pilləyə qədər çalınmalıdır və axırıncı pillədə müəyyən qədər gözlənilməli və geri qayıdıb maya pərdəsində tamamlanmalı lazım və yalnız ondan sonra artıq tam kadansları göstərmək olar. Bax, Bayatşiraz məqamın tam kadansları bu cür səslənəcək. Gözlədik. Tam kadanslar. Əgər rast məqamın tam kadansları bu çox uyğun gəlir rast məqamın tam kadansına sadəcə olaraq burada 6-cı pillənin mayədən kiçik tersiya məsafədə yerləşməsi ilə fərqlənir ki o da onun nəticəsində bu cür səslənir si yox burada si bemolda başlayır yaratmaq üçün 5-ci, 6-cı, 7-ci, 8-ci pərdələr daha çox səciyyəvidir və bu pərdələrdə də dayanmaqla yarım kadanslar əmələ gəlir. Bu pərdələrə yaxınlaşmaq da, yəni digər məqamlarda olduğu kimi, sıçrayışlarla deyil, pillevari şəkildə ya yuxarıdan ya da aşağıdan yanaşmaq olar. Mən sizə Bayatşiraz məqamında yarım kadansları göstərmək istəyirəm. Bu bir. Altıncı pillədə. Bu yedinci pillə. Tam kadansda əgər çatdırmaq istəyirsinizsə. Əziz müəllimlər və tələbələr, artıq Bayatşiraz məqamı haqqında mühazirəmin birinci hissəsini burada tamamlamaq istərdim. Məqamın digər xüsusiyyətləri ilə bağlı növbəti inşallah mühazirəmizdə məlumat veriləcək. İndi isə sizlərdən müvəqqəti ayrılmaq məcburiyyətindəyəm. Kanalımıza abunə olub, orada olan videoları bəyənərək paylaşsanız, musiqi ilə bağlı olan daha çox insanların məlumatlandırılmasına yardımcı olarsınız. Hələlik sizinlə sağollaşıram. Gələn görüşə dək sağ olun, salamat qalın.